Astrologiya elminə görə ümumilikdə 88 bürc var. Onların da 12-si yer kürəsi və günəş ətrafından keçdiyindən yerə təsir baxımından əsas bürclərin sayı 12 götürülüb. Rəm yatıram, hala baxıram. Hələ qədim zamanlardan bu günə kimi gələcək haqqında proqnozlar, ulduz falları insanların diqqətini cəlb edib. Elə bu da əksəriyyətimizdə ulduz falına inamı formalaşdırıb. Ulduz falı və bürclər haqqında məlumatı cəmiyyətə kütləvi informasiya vasitələri çatdırır. Amma eyni bürc üçün müxtəlif mənbələrdən oxuduğumuz astroloji proqnozlar çox vaxt uyğun gəlmir. Bir saatda bugün bürcümüz üçün xoş hadisələr proqnozlaşdırılırsa, digərində həmin gün həyatımızın ən ağır günü kimi xarakterizə edilir. Bu da əksər vaxt insanların bürclərə inamını sarsıdır. Koç bürcüyəm, heç bir elə bir şey oxumuram. Ümumiyyətlə, qaroskop barəsində heç xəbərim yoxdur, oxumuram yəni. Heç bir elə şeylərdə inamım yoxdur. İnanıram, işimi də ona görə uyğunlaşdıram da, planlaşdırıram. Əgər nəsə bir şey yazılsa, həmən günə heç evdən çıxmıram. Dolça bürcüyəm, amma bürclərə inanmıram. Qədim zamanlarda gələcək haqqında məlumatlar daha çox falçılar tərəfindən verilirdisə, indi bu işi ixtisaslaşmış astroloqlar edir. Təncim elminin Azərbaycandakı nümayəndələrindən olan Firudin Qurbansoyun sözlərinə görə, hazırda bu sahədə savadlı insanlar çox azdır. Ona görə də çox vaxt verilən məlumatlar bir-biri ilə təzad təşkil edir. Ümumi hamıya lazım olan məlumatları bilmək əlbəttə ki, vacib lazımdır, amma peşəkarcasına bu elmi öyrənmək də vacib lazımdır. Çünki bu, min illər boyu gəlib formalaşan bir elmdir və bu elmdən əsrlər boyu istifadə eləmişik və bundan sonra istifadə eləsək ziyanımız olmaz. Psixologlara görə isə proqnozlarda yazılmış məlumatlara köklənmək lazım deyil. Çünki iç dünyamızı, daha doğrusu şuur altımızı anladıqdan sonra inkişaf edən hadisələrə süründürülmək yerinə öz seçimimizi edə bilərik. Başlar haqqında proqnozun insan həyatındakı rolu bu biraz sual altındadır. Niyə? Çünki deyək ki, bir insana aid ola bilər bu odmə tək hər insan həyatında o eyni təsirini göstərir. Ona görə mən insanlara məsləhət görərdim ki, oxusunlar, amma öz həyatlarını, öz düşüncələrinə görə qursunlar. Çünki insan həyatında nəyi necə düşünürsə, o cürdə icra edir və o cürdə yaşayır. Və yetər ki, insanın düşüncələri pozitiv olsun. Ulduz falı insanları doğulduqları bürclərə görə qruplaşdıraraq onun gələcəyi və qədəri haqqında məlumat verən bir fal növüdür. İslamda isə fala baxmaq və ya baxdırmaq günah sayılır. Quran-ı Kərimdə sabah insanın başına nə gələcəyini Allahdan başqa heç kəsin bilmədiyi deyilir. Astroloji ilmində bu günləri faktikən çox böyük alimlər olub, amma bugün onu məhz ulduz falına çevirmək və yaxud ulduzla insan talihini təyin eləmək bu əslində düz deyil. Yəni, bürclərdən də, günəşdən də, ulduzlardan da uca olan Allahdır. Tək ki, qəlbimizdən Allah sevgisi və iman əski olmasın. Çünki gündəlik ulduz fallarında yazılan nə olursa olsun, nicat tapmaq yalnız Allaha inanla mümkündür.